19-cu əsrin 70-ci illərində Azərbaycanda milli teatrın yaranması mədəniyyətimizin tarixində çox böyük hadisə olub. 1973-cü il martın 10-da Bakı Realni Məktəbinin teatr həvəskarları truppası tərəfindən Mirzə Fətəli Axundzadənin Sərgüzəşti Vəziri Xan İlənkaran komediyası əsasında səhnə əsəri hazırlanıb. Bu tamaşa ilə Azərbaycanda milli teatrın əsası qoyulub. Teatrımızın inkişafında məşhur xeyriyyəçi mesenat Hacı Zeynalabdin Tağıyevin də böyük xidməti olub. O, Bakı şəhərində ilk teatr binasını inşa etdirib. Azərbaycan Dövlət Teatrının yaranması isə peşəkar teatrın dövlət teatrı statusu alması demək idi. Bu teatrın pərdələri ilk dəfə 1918-ci il noyabrın 4-də Nəriman Nərmanovun Nadir Şah əsərinin tamaşaya qoyulması ilə açılıb. Martın 10-unu Azərbaycan Milli Teatrının əsası qoyulan günü teatrsevərlər Milli Teatr Günü kimi qeyd edirlər.